1988-ci ildən Dağlıq Qarabağ ətrafında başlayan hadisələr, 10 minlərlə günahsız insanın ölümü, 100 minlərlə Azərbaycanlıların öz tarixi torpaqlarından didərgin düşməsi ilə nəticələndi. Şəhərin 5379 nəfər sakini zorakılıqla qovuldu. 613 nəfər, o cümlədən 63 uşaq, 106 qadın və 70 qoca vəhşi cəsarət öldürüldü. Xocalı soyqırımını Tiflis'te mi, Marneol mu, Dumanist'te mi, Karaçoklu mu bir yerde geliyor. O mühteşem olsun ki sesimiz de uzadan gelsin. Onda sözümüz de belki biraz kabağa gelir. Bizim sesimize ses veren insanlar var olsun, beşer övladı. Dünyanın 18 ülkesinde kabul olunur, dövlət seviyesinde. Bu soygunun ki, Xocalı faciəsi. Amerika'nın 24 ştatında kabul olunur. Ama bunlar hala azdır. 49, 51, 53-cü illərdə, ondan 88-ci illərdə 250 min, bunlar da hamısı ilə, demək olar, soyqırım sayılırdı. Orada nə, bir dənə kostümlarını, bir dənə saç günün çıxıblar, nə? Amma ermənilər Azərbaycandan çıxanda bütün evlərini satdılar, getdilər hamısı. Amma bizimkilər bir kostümdən çıxdılar. Andropov SSR rəhbərliyinə gələndə, bir az sonra Eldar Əliyev cənablarını dəvət elədi. SSR Nazirlər Sovetinin birinci müavini təyin etdi və o SSR siyasi bürosunun üzvü seçildi. Baxmayaraq ki, 31 il keçibdir, amma bunu biz elə bir xatırlayırıq ki, elə bir bu iş dünən baş vermişdir. Mən başımız sağ olsun deyirəm bu tanrıdan bütün düş dünyasına. Bugün Gürcüstan Azərbaycanlılarının İnteqrasiya Mərkəzində Xocalı soyqırımının 31-ci il dönümü ilə bağlı tədbirimiz baş tutdu. Tədbirimizdə yerli icra hakimiyyətinin nümayəndələri, qeyri-hökumət təşkilatlarının sədrləri və həmçinin sabiq deputatlar iştirak etdilər və sözlərini bildirdilər. Mən demək istərdim ki, Xocalı soyqırımı nəinki azərbaycanlılara qarşı, həmçinin bütün bəşəriyyətə qarşı törədilən bir cinayətdir. Və mən ümid edirəm ki, Azərbaycan xalqı bir daha bu kimi dəhşətli faciələri görməyəcək və həmişə sülh və əmin-amanlıq içində yaşayacaqdır. Əlbəttə, Xocalı faciəsi bizim qan yaddaşımızdır. Azərbaycan ikinci dəfə müstəqilliyini qovuşan dövrlərdə böyük çətinliklərlə üzləşdi və bu çətinliklərdən biri də xalqımızın başına gəlilən bu faciə oldu. Əlbəttə, kədərlə xatırlayırıq. Allah şəhidlərimizə rəhmət eləsin. İndən belə bir daha xalqımıza bax, belə kədərli günlər göstərməsin. Xocalı faciəsində şəhid olan bütün qəhrəmanlarımızı hər zaman xatırlayırıq və bir Azərbaycanlı gənc kimi Azərbaycan xalqına törədilmiş vəhşilikləri qınayırıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin.